Rusiyanın Azərbaycandakı səfirliyi önündə etiraz aksiyası keçirilir. Aksiyada Fuad Abbasovun atası da iştirak edir. Salam mələkim da. Axırıncı dəfə Fuadla nə vaxt danışmışsınız? Axırıncı dəfə dünən axşam Fuad bizə evə zəng edir ki, məni azad eləmiblər. Kim o şayən yəlsə yalandır. Mən necə varsa buradayam. Başqa problem yoxdur. Mənə əziyyət vermirlər. Ayın 28-nə deport eləməlidir. Amma bizim tələbimiz budur ki, Fuada heç bir təzik göstərilmədən azadlığa buraxılsın. Öz köyünə, iş yerində, öz işinə, necə deyərlər, öz işiylə məşğul olsun. Gözləntiniz nədir? Gözləntimiz dövlətdəndir, müraciət eləmişik. Rusiya səfirliyinə müraciət eləmişik. Putin, hörmətli Putinə müraciət eləmişik. Bizim hörmətli İlham Əliyevə bir neçə yerlərə müraciət eləmişik ki, Fuadın azadlığı uğrunda tədbirlər görürsün. Fuad bəyin həbsi ilə bağlı konkret şikayətçilər, sifarişçilər kimlər ola bilər? Bunu deyə bilməliyik. Biz də sizin kimi ancaq efirdən, ancaq internetdən eşitmişik ki, Fuadı tutublar. Son olaraq Azərbaycan cəmiyyətinə nə demək istəyərdiniz? Azərbaycan cəmiyyətindən xahiş edərdim. Demək yox, xahiş edərdim ki, bəli, dəstək olsunlar bu halda. Başda türmələrdə, ondan sonra onun bunun əlmaqda yaxmaq. Xahiş edərdim ki, kömək kimin nə imkanı var, kömək edirsin, bu halda azadlığa çıxsın. Fuadla sonuncu dəfə dünən danışmışsınız. Yəni saxlanma şəraitindən narazılığı yoxdur. O, narazılığı yoxdur. Oradakı Azərbaycanlar çörəyə aparırlar, oradakı Azərbaycanlar tərəfində dururlar. Amma Fuadı dəstəkləyir. Burada isə mən xahiş edirdim ki, bizim millətdən, bizim o Xarici İşlər Nazirliyindən, ümumiyyətlə cəmiyyətdən xahiş edirdim ki, Fuadın azadlığı üçün köməkli eləsin. Fuad bəyin vəkili açıqlama vermişdi mediaya, saxlanılarkən döyülüb, işkəncə verilib, döyülmə izləri də var. Bu vaxtda Fuad bəy sizə nəsə deyib? Bu vaxtda heç bir söz deməyib, orada da heç narazılığı da yoxdur. Bilmirəm, real bir söz deyə bilmirəm. O vəkillə də söhbətimiz olmuyor, danışmamışlar. Görək ya, yaxşı.